İlahi, gecənin zülmətini səhərin nuru ilə yarıb bizi işıqlığa çıxartdığın üçün sənə həmd olsun. İlahi, ruzi əldə etmək üçün hər tərəfi işıqlandırdığın və bizi bəlaların təhlükələrindən qoruduğun üçün sənə həmd olsun. Biz və bütün yaranmışlar gecəni geridə qoyub səhəri açdıq. Sənin səmalarında və yerlərində hərəkətdə olan və ya hərəkətdə olmayan, istər havada uçuşan, istərsə də yerdə pünhan olan hər bir şey hamılıqla sənin qüdrətin altında səhəri açdı. Sənin mülkün, səltənətin və iradən bizi əhatə etmişdir.